Ermənilərin Kəlbəcərdə basdırdığı minanın partlanması nəticəsində öz peşə fəaliyyətini yerinə yetirən jurnalistlərin ölümü ölkədə demək olar ki, birmənalı qarşılandı. Hətta bir sıra beynəlxalq qurumlar da bu fakta həssaslıqla yanaşdılar. Erməni terrorunu pislədilər. Belə bir şəraitdə ölkə 2 jurnalistin yasinı tutarkən bəziləri bunu fürsət bilib, baş verənlərdə dövləti hakimiyyəti günahlandırdı. Bu da haqlı olaraq cəmiyyətdə müəyyən reaksiyalara səbəb oldu. Erməni terrorunu pisləmək əvəzinə hakimiyyəti hədəf alan bu şəxslərin məqsədi nədir? Düşmən dəyirmanına su tökmək kimin işinə yarayır? Bütün bunları Yeni Müsavat qəzetinin baş redaktoru Azər Ayxanla müzakirə edəcəyi xoş gəlmisiz Azər müəllim. Sağ olun, xoşunuz olsun. Azər müəllim, əvvəllə ondan başlayaq ki, bu baş verən hadisə beynəlxalq təşkilatlarda, xüsusən də e, jurnalistlərin hüquqlarını müdafiə edən beynəlxalq təşkilatlarda hansı reaksiya nə doğurdu? Onlar bu hadisəyə necə qiymət verdilər? Buyurun. Doğru buyurdunuz, amma öncəliklə mən həlak olan 3 vətəndaşımızın ailəsinə, yaxınlarına başsağlığı verirəm. O cümlədən həmkarlarımızdan bağlı bütün media cəmiyyətinə baş sağ olsun deyirəm. Böyük fəcəədir. Dəhşətli bir olaydı. Çünki bu 10 noyabrdan sonra və muharibə getməyən bir Arəfədə jurnalistlərin, dinç insanların, Ermənlərin bastırdıqları minaya düşərək həyatlarını itirməsi və bu hadisədə jurnalistlərin ə, qurban getməsi olduqca üzücüdür. Dünən onların, onlardan birinin dəfn prosesində də izlədik. Çox ağırdır. Ölkə demək olar ki, yastadı. İnsanlar çox sarsılıb qaldılar buna. Həm də Erməni terrorunun dayanmadığını, Ermənin amərliyinin dayanmadığını və ermənlərin öz imzalarına sahib çıxmamalarının acısını, təəssufunu yaşayırıq biz. O ki, qaldı beynəhaq təkliflər, bu məsələyə reaksiya verməməsi, əlbəttə bunun özü də çox üzücüdür və burada növbəti bir haqsızlıqla üzləşdiyimizi görürük. Üzərsizcə dünyada, Avropada, istə Amerikada xeyli jurnalist təşkilatlar var. Daha doğrusu, jurnalistlərin hüquqlarını müdafiə edən təşkilatlar var və onların ə, adətən bu cür situasiyalarda jurnalistlər ilə bağlı belə xoşa gəlməz məsələlərdə onlar ya da düşür, onların da başında heç şübhəsiz sərhədsiz reportyorlar təşkilatı, təşkilatı Fransa da mənzil qərargahı olan sərhədsiz reportyorlar təşkilatı ya da düşür. İki ə, media təmsilçisi minlərlə düşərə həlak olub. Bununla bağlı beynəlxalq şünalı təşkilatlarından, beynəlxalq insan hüquqları ə müdafiə ə, təşkilatlarından, beynəlxalq qurumlardan heç bir reaksiya yoxdur. Bu günə qədər hadisənin üstündən artıq 3 gün keçir. Ə, bu beynəlxalq təşkilatlardan hələlik bir reaksiya yoxdur. Bunun olmamasının səbəbini biz bilirik. O cümlədən Ermənistanı açıq və ya örtülü şəkildə müdafiə edən dövlət və o dövlətin başçılarının heç bir reaksiyası yoxdur. Ə, bu proses bir növ həm beynəxalq təşkilatlar üçün, həm Avropa strukturları və ölkələrinin başçıları üçün bir test oldu. Onların gerçək mahiyyəti bir daha üzə çıxdı, Azərbaycana olan qərəz bir daha üzə çıxdı və bizim haqlı davamızla bağlı tutduqları ədalətsiz mövqe bir daha ifşa oldu. Hı -hı. Bu biz bunu sadəcə olaraq gözləməməliyik. Onlar nə vaxt reaksiya verəcəklər? Artıq hadisə baş verən gündən Azərbaycan jurnalist təşkilatları, ayrı-ayrı qurumlar, beynəlxalq təşkilatlara, o cümlədən, eee, Avropa ölkələrinə beynəlxalq ictimaiyyətə müraciət ediliblər. Bu qanlı terrorla bağlı mövqe bildirməsini, bu qanlı terrorun pisләнməsini və indən sonra heç olmasa bu ağır və fəciəvi hadisələrin baş verməməsi üçün Ermənistandan lazımi addımların atılmasını tələb etmələri onlardan istənilib. Bu sərhədə heç şübhəsiz ki, Ermənistanın neçə aydır israrla tələb etməyimizə rəğmən vermədiyi o mina xəritələri ilə bağlı məsələ gündəmə gəlir. İstər bu Rusiya dövlət rəhbərliyi tərəfindən bu bəyanat səsələndirilib, istər ayrı-ayrı ə ölkələrin rəhbərləri tərəfindən bu məsələ ə, qaldırılıb. Təbii ki, Azərbaycanın tələblərindən sonra, Azərbaycan ə, dövlətinin tələblərindən sonra ki, Ermənistan bu xəritələri versin, hələ də vermir. Və bu xəritələr verilmədikcə Azərbaycan vətəndaşlarının, mülki insanların, dinç ə, ə, əhalimizin ə, bu cür faciəvi şəklə həlak olmasına qarşı nə alınmaq olmunmayacaq. Azərbaycanın bayaq qeyd etdiyim kimi iki jurnalistin erməni terroruna qurban getməsi ölkədə uşaqdan böyüyə hər kəsi təəssüfləndirdi. Belə bir vaxtda erməni dövlətini, Paşinyan administrasiyasını qınamaq əvəzinə ə, hakimiyyətin üzərinə bu baş verənləri hakimiyyətin üzərindən yığmaq hansı mətləblərdən xəbər verir? Yəni bəzi qüvvələr bununla məşğuldur ölkədə. Biz ə, hamının davranışını, hərəkətini müşahidə edirik. Ə, ə, hər kəsdə hər kəsin hansı niyyətlə hansı addım atdığı çox gözəl bilir. Bunu müxtəlif formalarda təqdim olunmasına baxmayaraq, mahiyyət hər kəsə aiddindir. Mən çox təəssüf edirəm ki, bu Azərbaycan üçün, xalqımız üçün fəcizəli günlərdə özlərin siyasi maraqlarından çıxış edərək, dar siyasi maraqlarından çıxış edərək bu ümummilli fəcizamızı gözdən salmağa, o ümummilli fəcizamızda da siyasi mənafi gütməyə çalışan adamlar var. Bu üzür e, bizləri, hamımızı üzür. Və bunu ediyən şəxslərin e, kifayət qədər siyasi təcrübəsi var. Mən e, konkret olaraq Musavat Partiyasının başkanı Arif Hazrlanın e, Facebook statusunu e, Facebook statusuna diqqət çəkmək istəyirəm. Bu adamın kifayət qədər siyasi təcrübəsi var. 30 ildir siyasətdədir. E, millət vəkili olub, dövlətin mühüm postunda təmsil olunub. Amma çox təəssüf ki, gözdənilmədən belə bir bəyanat verdi, belə bir status yazdı. Bax, o status çox təhlükəlidir, çox qorxuludur. Və hesab elirəm ki, düşmən tərəf bu statusdan istifadə edəcək. Niyə qorxuludur, niyə təhlükəlidir? Onu mən icazənizlə bir iki cümlə ilə açım. Orda sizin də dediyiniz kimi qarşı tərəf, düşmən tərəf bu əməlin müəllifi məsuliyyətdən belə deyək, azad olmur sanki. Məsuliyyət bir mənalı şəkildə Azərbaycan tərəfinin üzərinə, Azərbaycan hakimiyyətinin üzərinə qoyulur ki, eee bunu günahkâr Azərbaycan dövlətidir. Mən xatırlayıram, e, hətta 90-cı illərin əvvəllərindən Azərbaycan müxalifətinin çox gözəl bir bəyanatı var ki, Qarabağ məsələsində e, ərazib-tövliy məsələsində heç bir iqtidardan e, iqtidar müxalifət söhbəti ola bilməz. Bu İqtida tərəfindən də dəfələrdən səsləndirilib. Azərbaycanın siyasi palitrasında biz ə, təmsil olunan bütün qüvvələr bu bəyanatı verirlər. Amma çox təəssüf ki, ə, məsələ ə, icraata gələndə, bu bəyanatın, ə, bu bəyanata sahib çıxmağa gələndə, bu bəyanatın, bu imzanın arxasından qaçır bizim bəzi dostlarımız, dırnaq arası dostlarımız. O, bunu belə eləmək olmaz. O, mən indi onlara ağıl vermək kimi çıxmasın. Kifayət qədər üzvlərini ağladım sayırlar. Amma istər Musavat Partiyasının, istər Xaçqərpəsinin partiyasının Avropada kifayət qədər strukturları var və kifayət qədər üzvləri var. Son 10 ildə ə, hər iki partiyanın xeyli üzvü, o cümlədən hər iki partiyanın rəhbərliyində təmsil olunan xeyli şəxs Avropa ölkələrinə miqrasiya ediblər və orada təşkilatlanıblar. Yaxşı olmazdımı ki, o insanları Bakıdan tapşırıq verilsin? Fransada yaşayan Xaçqəpfəsi partiyasının üzvləri, Musavat partiyasının üzvləri, Fransada, Parisdə qərargahı olan sərhədsiz reportyorlara bu məsələ ilə bağlı bir ismaris göndərsinlər, bu sorğu göndərsinlər, tələb eləsinlər. O cümlədən Avropada yaşayan Xaçqəpfəsinin üzvləri, Musavat partiyasının üzvləri heç kimə, heç nəyə də baxmadan öz vicdanlarının səsinə qulaq asaraq Ermənistanın müxtəlif ölkələrdəki səfirliklər qarşısında aksiyə keçirsinlər. Bu daha gözəl olmazmı? Hı -hı. Və bu ə, prosesi başlattılar. Sonra da Azərbaycan hökumətinə bir minnətdar qoyuşurlar ki, gördünüzmü? Biz sizin bacarmadığınızı ki, bacardıq. Amma bunu eləmirlər. Bunu eləməmək bir yana qalsın, burdakı rəhbərlik Azərbaycanın xalqının, Azərbaycan dövlətinin, Azərbaycan jurnalistikasının faciəsindən özləri üçün bir siyasi teatr düzəltmək istəyirlər və ə, baş verən bu ə, terroru Azərbaycan hökumətinin ayağına yazırlar. Bu da çox ə, yol verilməz bir şeydir. Bunun qarşısı alınmalıdır və mən e, təkid edirəm ki, Arif Hacının bu yanlışı onun özü tərəfindən düzəldilməlidir. Bir də altını çizərək deyirəm, Arif Hacılı kifayət qədər təcrübəli siyasətçidir. 30 ildən çoxdur o siyasətində içindədir. Odun alovun içindən çıxmış adamdır. Sən bu statusu necə yaza bilərsən və məsuliyyəti düşmənin məsuliyyətində öz dövlətinin ayağına necə yaza bilərsən? O, bu dəhşətli yanlışdır, dəhşətli səhvdir və bu səhvi yalnız və yalnız Arif Hacır özü düzəldə bilər. Azərmlə məlum, məlum statusda, məlum paylaşımda həm də 700 min ə, Qarabağ qaçqınının öz ata-babay yurdlarına qayıtmasına şərait yaradılması tələb olunur. Özdə bu tələb, yəni o, o zaman tələb olunur və bilə bilək ki, həmin ərazilər minalanmış ərazilərdir. Və ardınca da qeyd olunur ki, bu ərazilər minalardan təmizlənmə, yəni ölənlərin sayı azalmır ki, artır. Yəni bu təzadlı bəyanatların arxasında nə dayanır? Vallahi mən bilmirəm onun arxasında nə dayanır. Mən bizə onu bilirəm ki, bu çox mantiqsiz və ziddiyyətli gərəksiz bir e, statusdur. Bu Musavat partiyasına, o Musavat partiyasındaki Azərbaycan dövlətçiliyinin, Azərbaycan bayrağının ə, ə, əsas müəlliflərindən biri kimi tarixə düşüb, bilirsiniz ki, 1918-ci ildən söhbət gedir. E, belə bir partiyanı, e, qosquzu Musavat partiyasını xalqın, tarixin və dövlətin gözündən salmağa çalışmaq. Nəyə xidmət edir, açığı mən onu bilmirəm. Heç şübhəsiz ki, bu Arif Hacının o dediyi məsələ də hamı üçün maraqlıdır və əgər minalanmış ərazidən söhbət gedirsə, 700 min qaçqının 100 minlərdən insanın o torpaqlara buraxılması nə deməkdir? Yəni bu hansı məntiqə sığır? Yəni belə çıxır ki, dövlət vətəndaşını min alanmış ərazilərə buraxılsın. Orda minlərlə insan e, həyatını itirsin və sonra da bunlar mudu hakimiyyətin daxili soyqırımı kimi yenidən e, təqdim edəsinlər. Gördünüzmü? Vətəndaşı apardı, orada öldürdü. Olmaz belə bir şey. Belə yanaşma olmaz. Belə lidən yanaşma olmaz. E, belə e, bilirsiniz, e, hər şeyin bir həddi var, hər şeyin bir yeri var. E, hər bir bəyanat, hər bir siyasətçinin verdiyi bəyanat, açıqlama e, özünün zamanında və yerində verilsə, veriləndə daha yaxşı olur. Nəinki bu cür cığal və məntiqə sığmayan, ictimaiyyəti qızıqlandıran bəyanatlar. E, Azər məəmmim olmazmı ki, yəni onlar tələb edirlər ki, bu 700 min qaçğın öz atababa torpaqlarına qayıtsın və həmin ərazilərdə minalanmış ərazilərdə. Yəni onlar görürlər ki, Azərbaycan hökuməti mina xəritələrinin Azərbaycana verilməsi tələbi ilə çıxış edir və beynəlxalq təşkilatlar qarşısında bu məsələni qaldırır. E, belə bir tələblə çıxış eləmək yerinə düşərdi, nəinki həmin e, vətəndaşların o öz atababa torpaqlarına qayıtması. Əlbəttə mən e, bayaq dedim ki, Azərbaycan müxalifətinin və o o müxalifət vətən bir neçə partiyasının əlində kifayət qədər bıçaqlar var. Beynahaq təşkilatlara, beynahaq birliklərə təsir eləmək bıçaqları var. Bundan öncəki fikrimdə də bildirdim ki, onların kifayət qədər üzvləri Avropa ölkələrində e mühacirətdədilər və təşkilatda təşkilat qruplar örgütləniblər və həm onların vasitəsindən beynahaq ictimaiyyətə ə deməli çağırış şey edə bilərlər ki, Ermənistan bu xəritələri versin. Həm özləri Bakıda, Bakıda fəaliyyət göstərən o ə, partiyalar və onların rəhbərləri, funksionerləri, sədrləri məsələ ilə bağlı ə, bəyanat verə bilərlər. Həm ayrı-ayrı partiya kimi bəyanat verə bilərlər, həm müəyyən bir ə, deməli bir neçə müxalifət partiyasının iştirakı ilə o bəyanatları səsləndirə bilərlər. Həm beynəlxalq cəmiyyət də görər. Ermanıstan cəmiyyətdə görək ki, Azərbaycan müxalifəti də bu məsələdə həm rəy. xalqın yanındadır, dövlətin yanındadır və Azərbaycan cəmiyyətində Qarabağ məsələsində torpaqların deməli təhlükəsizliyi, millətin təhlükəsizliyi məsələsində heç bir ayrı-seçkilik yoxdur və hamı eyni mövqedədir. Azərbaycan hakimiyyətini tənqid etmək üçün ümumiyyətlə hakimiyyəti tənqid etmək üçün o xalifənin əlində kifayət qədər imkanlar var və kifayət qədər bunun üçün müxtəlif şərait var, sahələr var. Siyasətdən tutmuş sosiyala qədər o qədər məsələlər var ki, bunu tənqid edirlər, gecə gündüz tənqid edirlər və bundan kifayət qədər də dividend götürürlər, like götürürlər o canlı yayımlarında, statuslarında. Elə isə də müxalifətin işi zaten budur. Biz ikim deyirik ki, onlar tənqid edə bilməsinlər ki, biz əlbəttə ki, lazım olan yerdə tənqid olmalıdır, edilməlidir. Müxalifət indi şoddur. E, və bunun olmaması anormallıq olar. Amma üç vətəndaşımız şəhid olub. O şəhidin tökülən qanını, o qana əlini burulub, o qanı hakimiyyətin, hökumətin, dövlətin üstünə çəkmək, ki, yəni bu qanın günahkarı sensə. Bu yol verilməzdi. Bu olmaz. Bu mənəvi cinayətdir. Söhbət bundan gedir. Azər mənim söz gələn statusa yazılan şərhlər də işdə xoş deyil. Yəni ə, nəzər alsaq ki, şəhidlər ə, bütün xalqın mənəvi dəyərləridir və onlar haqqında nə isə bir söz yazarkən onu 100 ölçüb bir biçmək lazımdır. Şəhidləri kateqoriya bölmək olmaz. O sənin şəhidin, bu mənim şəhidim, o iqtidarın, bu müxalifətin, bu jurnalistin, bu nə bilim ə, ə, hərbin şəhid deyrdi. Bu millətin dəyəridir. Və bu gün bizim qələbəmizin əsas müəlliflərindən biri də o şəhidlərimiz. Onlar ə, istər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində xeyli gəncimiz, xeyli insanımız, vətəndaşımız bütövlükdə canını qəhrəman keçdi bu vətən uğrunda. Ona görə də bizim üçün o ə, bir nömrəli dəyərdir. Bax o dəyərə bir uzatmaq heç kimə başucalığı gətirmir. Yəni çox təəssüf eləyirəm ki, bir daha deyirəm ki, Arif Həsənov kimi təcrübəli, stajlı bir siyasətçinin partiya sədrinin statusunun altından qanı hələ qurumamış şəhid təqdir olunur, onun altında layiq like qoyulur və bu adam nə o şərhi silir, nə o şərhi yazan adamı qınayır və günlərdir o şərh orada qalır. Bu <coughs> bir daha deyirəm, Azərbaycan dövlətçiliyində böyük rol oynamış bir müsavaq partiyasına və onun təmsilçilərini təmsilçilərində başucalığı gətirmir və bu tarixin qınağı ilə üzləşəcək bu adamlar, bu rəftara görə, bu hərəkətə görə Təşəkkür edirəm Azər Məmmədov. Mən təşəkkür edirəm, sağ olun. Studiyamızın qonağı yeni Müsavat qəzetinin baş redaktoru Azər Ayxan idi və biz ölkə üçün həssas olan e, bu günlərdə ona qələm çəkənlərdən danışırdıq. Görüşənədək.